Hamınıza selamlar, siz yeniden Aksava vloga baxırsınız ve bu videoda mən istedim size danışım. Növbəti AliExpress'ten bir iki dənə alışveriş eləmişim ve onlar hakkında fikirlerim. Eğer size bu maraqlıdırsa videonun devamına bakın. Dodaq boyası haqqında danışmaq istərim sizə. Bu bütün bloggerləri, yəni AliExpress-də belə deyək də, dəli eləyən bir dodaq boyalarıdır. Bunlar isə onların adı Danimer Long Lasting Lip Gloss dilini sındırdı. Deməli bunlar iki belə dodaq boyasıdır. Onlar hal-hazırda dəbdə olan mat quruyan pomada növüdür. Lakin öz sektorunda ən ucuz pomadalardan biridir. Onları AliExpress'dan sifariş elədim. Bir neçə növü aldım. Nədənsə mən bilmirəm nəyə görə hər rəngdən iki dənə sifariş elədim. Bir cütün evdə saxlayıram, bir cütün özümlə gəzdirirəm. Bu hal-hazırda dodağımda gördüyünüz 33-cü rəngdir. Düz videoda qırmızı görsən sən də əslində o tün bardo rəngindədir. Yəni mən bilmirəm necə eləyim ki. Bax belə, bəlkə də belə daha yaxşı görsənir. Tün bardo rəngindədir və belə bir fırçası var. Vırılandan sonra quruyur. Eyni onun belə deyək də 0-1-ci rəngi var. Onu mən əlimdə soç eləyəcəm ki, siz baxasınız. Deməli, bax, belə bir çəhrayı rəngdədir. Bu çəhrayı rəng mənə elə gəlir ki, tünt dərili xanımlara daha çox yaraşacaq. Çünki belə isti çəhrayı rəngdədir. Digər bunun daha soyuq variantı var. Və nədənsə mən onu bugün özümə gətirmədim. Bu pomadada razı qaldım. Düzdür, bəziləri yazırdılar, o AliExpress-də alıcılar yazırdılar ki, onları qeyri-mümkündür yumaq. Heç də belə deyil. Yumaq mümkündür, sadəcə onlar dodaqdan çox keç gedir. Əgər siz yemək yiyəcəksiniz, yəqin ki, mənim qədər çox yeməlisiniz ki, pomada ümumiyyətlə silinsin sizin dodaqlarınızdan. Lakin qalıcıdır. Yəni, quruyub. Yapışmır, yəni çox rahatdır. Üstəlik də ki, çox ucuzdur. Əgər köhnə kursdan baxsaq, Allah o kursu təzdən yenidən qaytarsın. Yəni yeni kursdan baxsaq, onlar haradasa 1 dolara yəni başa gəlirdi hərəsi. Ona görə mən onlara qəşəng bir qiyməti verirəm, çünki heç də pis deyil. Silinmə çox gec gedəndir. Yəni, dodaqda palçıq kimi qalmır. Yəni, bəyəndim. Yəni, ki, sizə tanış gəlir. Bəli. Bu, Pump Lips deyirlər, bəziləri bunlara. AliExpress saytında buna ümumiyyət dodaqlar üçün nasos deyirlər. Yəni, hal-hazırda videoda gördüyünüz kimi öncə dodaqlara bəzən vurulur ki, dodaqlar da göynəməsin, nə bilim, incitməsin, qurulmasın. Bunu istifadə edirsən, dodağı vurursan, saxlayırsan dözə biləcəyin qədər. Bəzilərdə effekt 4 saat qalır, bəzilərdə 2 saat, bəzilərdə 6 saat qalır. Yəni, bu yenə də sizin onu düzgün istifadəsindən asılıdır effekti. Ona görə də nə bilim, mən onun bütün razmerlərini aldım. Sadəcə üstümdə gəzdirmədiyimə görə sizə göstərə bilməyəcəm hal-hazırda. Yəni, belə deyərdim də, bəziləri deyir ki, onu istifadə etmək ziyandır. Çünki dodaqlarınız bugün şişirsə, bir neçə ildən sonra sizin yüz cizgiləriniz artıq qocalmaya doğru gedəndir. Dodaqlar da tökürəcək. Bax, belə heç də gözəl yəqin olmayacaq. Amma hərdən fotosesiyalara və yaxud da ki, adam beyin, qızların beyninə girir də mənim dodaqlarım topuş olmalıdır. Ona görə ondan istifadə eləyə bilərsiniz. Bu, hal-hazırda məndə olan razmer, yəni ölçü ən balacasıdır. S razmeridir, small razmeridir. Var medium, var large, yəni L, var XL, yəni ən iri. O ən enlidir, ən enlisi odur. Yəni dodağın nəinki topuş olur, həm də ki, biraz enli eləyir. Yadımdan çıxmışdı bir şey haqda da sizə danışım. Deməli, bu qadjetdir. İnternetdə yəqin ki, çoxlarınız görmüşsünüz. Onun, bax, belə bir
səthi var. Bu səth nə üçündür? Deməli, sizin makyaj kisləriniz varsa, amma məndə hal-hazırda burada heç bir kis yoxdur ki, mən sizə göstərim. Onu bax belə sürtürsən, qəşəng sulu sabun üstünə tətbiq vurub, kisləri belə sürtürsən və kislərinizi belə yuya bilərsiniz. Brush-ek-dir. Yəni, çox gözəl bir şeydir. Hamınızı məsləhət görürüm. Yəni, burada Bakıda 4 manata satılsa da, internetdən onu 70 sentə köhnə kursla ala bilərsiniz. Amma təkcə bunu almağa, yəni sifariş eləməyə mənasızdır. Ona görə, əgər tapsanız AliExpress saytında bundan, mütləq başqa bir şeydə sifariş eləyin ki, yəni, tək ondan ibarət olmasın sizin sifarişiniz, yoxsa adam, mənə şəxsən maraqlı deyil. Təkcə bir dənə sifarişim gələndir, mən gedib sevdiniz, onun üçün gedirəm poçtam. Ona görə, yəni, ala bilərsin, hayalı, nə qədər demişim. Bax, belə, bu mənim AliExpress-dən aldığım məhsullar haqqında idi. İndi isə mən sizə digər məhsullarım haqqında danışmaq istəyərdim. Onlar həm məhsullar da aldığım, həm də ki, hədiyə aldığım bir şeylərdir. Bir dənə hədiyə haqqında, yəni, bilməyənlər üçün fevralın kisi gəncləri günündə mənim ad günüm idi. Gənclərə hamısına, gənclər günü münasibətlə təbrik edirəm. Və mənim ad günümə hədiyələr gəldi. Sözsüz ki, onun 90% kosmetika idi. Və bəziləri aksesuar hədiyə elədilər mənə və onlardan bir neçəsini göstərmək istəyirəm sizə. Bax, belə bir tac deyim mi, abadok mu deyim, nə bilim, nə deyim. Bax, belə bir şeydir. Çox xoşdadım onu. Glamour görsənir. Həm də ki, nəhayət ki, saçımı açıq rəngə boyadım. Və artıq qızılı rəngdə boza nisbətən qızılı rəngdə aksesuarları artıq saçımda da, bijuteriyamda da istifadə eləyərəm tam. Nəinki qızılı, əvvəl təkcə məsəl üçün boz saçla daha çox gümüşü rəngdə olan bijuteriyalar istifadə eləyirdim, amma hal-hazırda artıq qızılı, ağ və digər qırmızı, nə bilim, qarışıq rənglərdən istifadə elə bilərəm. Bunu mənə çox yaxın adam hədiyə eləyibdir, ona təşəkkürümü bildirmək istəyirəm, doğrudan da sevindirdi. Bax belə, növbəti bir hədiyəm, bax bu cür qızılı rəngdə olan bijuteriyadır. Ümumiyyətlə, bəzən elə olur ki, mən daha çox daş qaşlı aksesuarlar sevirəm. Bəzi vaxtlar olur ki, mən avantqard və yaxud da ki, yarpaqları aksesuarlar istifadə eləməyi sevirəm. Bu da hədiyə idi. Bax, belə bir şəkildə görsənəcək. Sarı saçlı nə qədər çox görsənəcək. Bax, belə bir aksesuar da qara paltarlarla ümumiyyətlə qızılı rəngi sintez eləməyi mən çox sevirəm. Ona görə də sevə-sevə istifadə edirəm. Mənim yaxınlarım bilir ki, mən hədiyələrimi qutularda almağı sevirəm. Ona görə hər zaman olduğu kimi bu ildə qutularım çox oldu. Sevdiyim insan mənə təbii ki, kosmetika hədiyə elədi. Kosmetika, bax, belə bir qutuda idi və bu qutuda müxtəlif növ kosmetikalar var ki, hansını ki, evdə haradasa mütləq itirəcəm. Amma belə bir şirin bağlamalarda mən onları istifadə eləməyi sevirəm. Mən qızlara məsləhət verərdim ki, əgər sizdə çoxlu balaca bir aksesuarlar varsa və onları saxlamağa yer tapmırsınızsa, mütləq qutular alın və yaxud da ki, hədiyə aldığınız qutuları tullamayın, saxlayın. Onlardan məndə artıq kolleksiya yaranır. Mən o kolleksiyanı sizə göstərəcəm. Bax, belə bir şirin balaca bir qutudur. İnanırsanız, hər dəfə deyirəm ki, ora nə isə yığacam. Amma hər dəfə ürək eləmirəm. Çünki deyirəm, ay olur, belə balacadır, belə qəşəngdir. Burada da aksesuarlar almışdım hədiyələr. Yəni, hədiyə vermişlər, aksesuarlar da içində idi. Belə artıq mənim tanışlarım, sevdiklərim bilir ki, mən qutu sevirəm deyənə. Və mənə təzdən yeni balaca karobkalar hədiyə elədilər ki, mən sevinim, kolleksiyam artsın təbii ki.